Pişman oldum demek bu mümkün olsun. Yok, hayır, mümkün değil. Taliban rejimi Afganistan'da tamamlı haber karar olanda Cumhuriyet dövrünün tarixini oxumağı inanılmaz dərəcə çox sevirəm. Kino mütəxəssisi deyiləm. Heç nə. İlber... Mikrofonu kapamadım. Instagram'da her hansısa bir hedez ya da cemiyet olarak nelerisə tez istifadə, yəni neysə zövqünə varmamaq kimi, belki de bu dövrlə də bağlı ola bilər, bilmirəm, ama o anda qalmaq, o həyatın fərqinə vara bilmək, bu kimi məsələləri mənə elə gəlir ki, bir qədər həyatımıza daxil etmiş olsaq, itirmərik ki, qazanarıq. Əslində, yəni bunu etməyə çalışırdım. Meditasiyalarla, müəyyən tədqiqatlar apararaq bunları etməyə çalışırdım. Burada isə çox maraqlı idi. Yəni, məsələn, Danimarka xalqının fərqli mədəniyyətləri kəşf etmək baxımından, eyni zamanda həmin mədəniyyətləri öz ölkəmizlə müqayisə edəndə, öz cəmiyyətimizlə müqayisə edəndə çox böyük əslində hardasa fərqliklərin olduğunu görürük. Hər halda mənə elə gəlir ki, deyə bilmərəm ki, mütləq oxuyun, amma qarşınıza çıxmış olsa və oxumuş olsanız yararlı olar deyə düşünürəm. Bu dövrdə növbəti oxuduğum kitab Elçin Səfərlinin Yə Verilmiş adlanan kitabıydı. Bu kitab haqqında çox da uzun danışmağıma bir ehtiyac olduğunu düşünmürəm. Müəllifi tanımıram. Yenə qədər heç bir kitabını oxumamışdım. Xatırlayıram ki, sadəcə gəzirdim kitab mağazasında və heç bir tədqiq etməmişdən. Normalda mən hər hansı bir kitabı alanda internetdə axtarıram, baxıram mövzusuna və yaxud da ki, müəllifinə. Sırf yəni heç oxumadığım üçün dedim ki, okey, mən onun hansı bir kitabını alıb və oxuyacağam. Peşman oldum demək bir qədər çox kobud səslənər deyə düşünürəm. Amma yəni, siz bir qədər Orhan Pamuk, onun Məsumiyyət Müzeyi kitabı vardı. Onun haradasa duyğusunu sizə xatırladır. Yəni, bu kitabı nəyə görə ala bilərsiniz? Tutam ki, Instagramda hər hansısa bir melanxolik sevgiyə aid bir səhifə idarəçisizsə, buradakı cümlələ həmin səhifədə paylaşımlarınızın altına yaza bilərsiniz. Başqa heç nə? Həqiqətən başqa heç nə? Sevgi hekayəsi oxuyursunuz, amma o sevgi hekayəsi də daimi olaraq bir melanxolika var idi. Bəlkə də ola bilsin ki, mən elə bir dövrdə oxudum ki, mənə elə bir təsirdə bağışlamadı. Amma hər halda, yəni, istəyirsinizsə, oxuya bilərsiniz. Növbəti oxuduğum kitab Züleyxa Fikrəvayt Qlaz adlı kitabıydı. Bu kitabın əslində mən kitabı oxumazdan əvvəl serialına baxmışdım. Serialına əslində baxmağı planlaşdırmışdım. Sadəcə olaraq anam serialına baxırdı və o qədər böyük maraqla baxırdı ki, tutub saxlamışdım ki, yox, Fərqə, kitabını oxu, daha sonra serialına baxarsan. Elə oldu ki, birinci serialına baxdım, daha sonra kitabını oxudum. Bu kitabda, yəni kitabla əlbəttə ki, serial arasında fərqliklər var idi. Şərq qadının həyatı idi, amma eyni zamanda da o Sovet dövründə bu sürgün həyatı yaşanılması, onun insanların həyatına təsiri, eyni zamanda analıq duyğuları, insan ola bilmək, insan qala bilmək, bütün o proseslərdən keçmək, tamamilə fərqli bir həyata uyğunlaşmaq, çox fərqli duyğular yaşadır. Kitabla əslində serialı müqayisə etdiyim zaman deyə bilərəm ki, kitab daha təsirli idi əlbəttə ki. Mənim fikrim nə dərəcədə, mən kino mütəxəssisi deyiləm. Deyə bilmərəm ki, məsələn, serial da belə uğursuz bir serial idi. Ümumiyyətlə heç bir maraqlı deyil idi və yaxud da ki, baxılması mümkünatsız idi. Bir qadının həyatını izləmək, məcbur qaldığı həyatı hansısa bir məqamda dəyişdirə bilmədikləri, əlində dəyişdirmək imkanı olsa da onu dəyişdirə bilməməsi ya da dəyişdirməməsi və hansısa bir məqamlarda çox əsəbləşirdim də. Maraqlıydı, çox fərqli obrazlar vardı. Yəni, baş obraz da çox maraqlıydı, amma onun ətrafındakı obrazlar da çox maraqlıydı, təsirliydi. Və oxuduğunuz zaman məncə peşman olmayacağınız kitablardandır. Növbəti haqqında danışmaq istədiyim kitab, əslində iki dənə kitab haqqında danışdım. Bir Əhməd Cavad haqqında xatirələr kitabıdır, bu xatirə ədəbiyyatı çərçivəsində çap olunan kitab. Və Tahirin Alcır adlanan kitabıdır. Niyə görə bu iki kitabı ikisini də bərabər göstərirəm? Çünki bu kitab haqqında, burada yəni Əhməd Cavad haqqında xüsusi hansısa bir, düzdür, var idi müəyyən məsələlər hansı ki, maraqlı idi, amma çox geniş bir məlumat ala bilmədim Əhməd Cavad haqqında. Mən deyərdim ki, Əhməd Cavadın yox, Əhməd Cavadın həyat yoldaşının həyatı haqqında hardasa deyərdim ki, gözümün önündə canlandırdım məhz bu kitabdan sonra. Bu kitabla əslində hardasa demək olar ki, bu kitab oxşardı, nə mənada? Burada da sürgün həyatından bəhs olunur və qadının həyatı idi, amma burada deyirdim ki, daha yaxşı formadaydı, təsvir olunmuşdu. Burada isə daha tamlıqla reallıqlar, xalq düşməni mənasında bizim qadınlarımızın yaşadıqları daha real təsvir olunmuşdu. 4 nəfər Azərbaycanlı qadının həyatı, hansı ki Şükriyə xanım idi, Əhməd Cavadın həyat yoldaşı, Tərhan Xoyskinin qızı Tamara xanım, Quba Qızlar Seminariyasının rəhbəri Sənubar Eyyubova və onlarla digər ziyalı qadının həyatı. Yəni bu kitabı oxuduğum zaman hardasa təsəvvürümdə o qadınlarımızın yaşadığı çox dəhşətli günləri tamlıqla deyərdim ki, təsvir olunmuşdu. Bu kitablar həqiqətən yazılmalıdır və fərqli dillərə tərcümə olmalıdır və dünyaya yayılmalıdır. Konkret olaraq real hadisələr əsasında yazılıb. Var idi yazısında təxəyyülü, amma bir tarixi roman baxımından mənə elə gəlir ki, fərqli dillərə tərcümə olunmalıdır və hər kəs tərəfindən oxunulmalıdır, dünyaya da tanınmalıdır. Bu iki kitabı təxmini olaraq eyni vaxtda oxumuşdum deyə dedim ki, ikisi haqqında da
eyni vaxtda danışın. Sonuncu haqqında danışmaq istədiyim kitab İlbər Ortaylı adlı bir Türkiyə türkü olan akademik deyək bir kitabıdır. Bu kitabın əslində yazılma səbəbi deyərdim ki, kommersiya xarakterli daha çox daşıyır. Maraqsız kitabı deyə bilmərəm. Çox maraqlı, həm tövsiyələr baxımından, həm də dünyaya səyahət baxımından. İstənilən bilmirəm də tam dəqiq neçə yaş var, amma müəyyən bir mərhələsinə gəlmiş və orta yaş dövrünə keçmiş bir insandır. Yəni öz təcrübələrini bölüşür. Oxuduğunuz zaman çox maraqlı tövsiyələri var. Buradakı tövsiyələr bütünlüklə haqlı olduğunu da düşünmürəm əslində. Paraları gəzmək lazımdır. Bilmirəm də mütləq formada burada yazılanları etmək lazımdır, amma sizin ümumi dünya görüşünüzə təsir edəcək kitablardan biri olduğunu düşünürəm. Dili çətin deyil, qətiyyən çətin deyil. Mən oxuya bildimsə əmin olun ki, siz daha asan oxuya biləcəksiniz. Dünya ölkələri haqqında çox maraqlı, dünya ölkələrinin şəhərləri haqqında çox maraqlı fikirləri var idi. İstənilən halda birinin təcrübələrini oxumaq əmin olun ki, sizə nələrsə qatmış olacaq. Sonda bu aralar oxuduğum kitablardan danışacağım. Onlardan biri Mühacirlərin Dönüşüdür. Dilqə Məhmədin kitabıdır. Bir Kabildə bir kitabçı. Dilqə Məhmədin iki dənə desən kitabı qalıb, hansı ki mən onları oxumamışam. Bu kitabı oxumağa başlamışam. Tarixi həqiqətən də bu formada oxumağı çox sevirəm. Xüsusilə də bizim o Cümhuriyyət dövrünün tarixini oxumağı inanılmaz dərəcə çox sevirəm. Çox təəssüflər olsun ki, kitab sərgisi olmuş oldu və mən gedə bilmədim. Heç bir vaxt eləyə bilmədim. Həqiqətən özümü hansı bir məqamda günahlandırıram, bəlkə də alındıra bilərdim. Yox, həqiqətən mümkün deyil idi. Yəni mümkün olmuş olsaydı həqiqətən eləyərdim. Amma heç bir alındıra bilmədim getməyi. Ora getmiş olsaydım, Çapar dərgisinin məndə olmayan saylarını almaq istəyirdim. Bir də Dilqə Məhmədin Bir ildən 100 ilə adlanır. Həmin kitabı almaq istəyirdim. Bu kitabı yavaş-yavaş oxuyuram. Tarixdir, bu bizim tarixdir və bunun ümumiyyətlə yəni müzakirə olunmamalıdır. Yəni bu bizim tarix və biz bu tariximizi oxumalıyıq, bilməliyik. Növbəti kitab haqqında isə bu kitabı əslində oxumağa çalışıram, amma oxuya bilmirəm. 50-ci səhifədə qalmışam. Oxuya bilməməyimin səbəbi də Əfqanistanda olan hadisələri mənə elə gəlir ki, hər biriniz bilirsiniz. Taliban rejimi Əfqanistanda tamamilə hakimiyyəti ələ keçirmiş oldu. İndi fikirləşirəm ki, mən o Xalid Hüseynin kitabları necə oxumuşam. Bir film vardı, Süreyyanın Daşlanması adlanan bir film idi. Artıq həmin kitabları oxuya bilmirəm. Əvvəllər necə oxurdum, həqiqətən özüm də özümə təəccüblənirəm. Çünki Xalid Hüseynin kitabları da yəni heç də belə asan kitablar deyil idi. Xüsusilə də o ikinci kitab hansı kimin möhtəşəm günəşi idi. Yəni orada qadın deyən birincidə də ağır idi, üçüncüdə əslində. Amma ikincisi qadınlar baxımından deyərdim ki, çox daha ağır idi. Bilmirəm, mən həqiqətən indi oturub fikirləşirəm ki, mən həmin kitabları necə oxumuşam, necə cəsarət edə bilmişəm, hansı ki mən bu kitabı oxuya bilmirəm, mənə çox ağır gəlir. Bilirəm, fərqindəyəm, reallıqlardır, bu gündə, hal-hazırda. Burada təsvir olunan formada yaşayan qadınlar var. Çox aslında dəhşətli məqamdır. Yəni görə hələ də biz bu nə zaman bitəcək bilmirəm. Maraqsız kitab da deyə bilmərəm. Sadəcə olaraq mən artıq hiss edirəm ki, yəni bu kimi kitabları oxumağa ümidim qalmayıb. Yəni oxuya bilmirəm. Ona görə 50-ci səhifədə sadəcə dayanmışam və Mühacirlərin Dönüşünü oxuyuram. Bu kitabı yəni bilmirəm. Əslində normalda kitabı yarımçıq saxlayan bir insan deyiləm. Çalışıram ki, bitirim, amma bilmirəm yəni bu kitabı bitirə biləcəyəmmi, bitirə bilməyəcəyəmmi, həqiqətən bilmirəm. Bir də öz ixtisasımla bağlı, deyəndə ki, yəni ixtisasımla bağlı çox da başqa kitablar da oxumuşdum, amma kitabı tövsiyə edə bilərəm. Hansı ki, Lələ Kandavrovanın kitabıydı. Onu mən Bookmate-dən oxumuşdum. Klasik musiqi haqqındaydı. Çətin terminlər var idi. Musiqiçilərin daha çox başa düşə biləcəyi, hətta deyərim ki, musiqişünasların daha çox başa düşə biləcəyi bir kitab idi deyə düşünürəm, amma ümumi olaraq maraqlı bir kitab idi. Yəni musiqi janrları haqqında məlumat almaq istəsəniz, oxuya bilərsiniz. Geniş auditoriya üçün nəzərdə tutulan, yəni sırf musiqişünasların oxuması üçün nəzərdə tutulan bir kitab deyil. Əgər istəsəniz klasik musiqi haqqında hər hansı bir kitab oxumağı, o kitabı tövsiyə edə bilərəm. Bir də muzika kak vilayet naşı muzika dəqiq səhv demeyim şəklini filan ekrana harasa yerləşdirəcəm. İndi isə yəni yalnız kitab oxumamışam, müəyyən filmlər də baxmışam. Hansı filmlər, o filmlər haqqında danışmaq istəyirəm. Birinci danışmaq istədiyim film Sonsuz Dəhliz adlanan filmdir və xahiş edirəm kimin ingilisində IMDb IMDb adlanan bir filmlərlə bağlı olan bir sayt var. Əgər orada bir profiliniz varsa, daxil olub həmin film bizim filmdir və ulduzlar verməyinizi xahiş edəcəm. Çünki Xocalı faciəsi ilə bağlı filmdir. Əgər baxmamışsa mütləq baxın. Mən müharibə ərəfəsində bir də baxdım həmin filmə. Hərbi jurnalistin gördüklərinə, yəni Azərbaycanla heç bir əlaqəsi olmayan jurnalistin Xocalı faciəsi haqqında olan çəkdiklərindən danışılır. Çətin də əslində həmin filmə baxmaq, hansı ki bilirsən ki, həmin hadisələr realdır. Mütləq baxmalıyıq və əgər o profiliniz varsa, IMDb-də yəni ulduzlar verməyi də unutmayın. Növbəti baxdığım film Və sonra biz rəqs etdik. Rəqqasların həyatının, xoreoqrafların həyatının nə qədər çətin olduğunu göstərən bir film idi. Ona görə baxa bilərsiniz. Çünki bəzən elə olur ki, biz hər hansı bir konsertə gedirik və o konsertin əslində hazırlıq prosesi, o rəqqasların da, xoreoqrafların da və yaxud da ki, hər hansı bir ifaçının əsəri ifa etməsi asan başa gələn proses deyil. O prosesi hardasa düzgün təsvir edirdi. Ümumiyyətlə ki, fərqli mövzular var idi. Gürcülərlə bağlı olan. Orada məsələn Şalaxo rəqsi də səslənirdi. Maraqlı, yəni istəsəniz baxa bilərsiniz. Növbəti baxdığım film
Şiraz sentyabrda. Sentyabrın Şirazı. Septembers of Shiraz adlanan bir film idi. Onda çox təsir eləmişdi. Afganistanda o hadisələr baş verəndə, yəni yayda Taliban rejimi Afganistanda tamamilə bərqərar olanda baxmışdım. Facebookda kimsə paylaşmışdı. Bu film əslində ondakı İslam inqilabından bəhs edir. Hansı İslamdan əvvəl İran necə bir dövlət idi və inqilab insanların həyatına necə təsir göstərdi. Yəni həmin filmə baxanda gözümün qarşısından Fərəh Pəhləvinin xatirələri keçmişdi. Çox çətindir əslində öz ölkənə qayıda bilməmək, öz ölkənin tamamilə qaranlıq günlərə qərq olmasını görmək çox çətindir. Baş rolda Adrian Brody-dir. Növbəti haqqında danışmaq istədiyim filmlər Christmas. Yeri gəlmişkən noyabr ayındayıq. Artıq Christmas dövrü yaxınlaşır. Operation Christmas Drop var idi. Bir də The Holiday Calendar adlanan bayram kalendarı, bir də Christmas damcısı əməliyyatı adlanan filmlərdir. Hər iki filmdə baş rolda eyni aktrisa oynayır. Çox maraqlıydı. Həqiqətən mənim xoşum gəlir belə. Christmas filmlərinə həqiqətən çox ayrı bir sevgim var. Bir dənə də var idi The Princess Switch, bir də Switch Again adlanan film var idi. Bu filmdəki baş rolda Vanessa Hudgens oynayır.